Dekabrın 28-də Azərbaycan Profesional Kinorejissorlar Gildiyasının təsis etdiyi Azərbaycan Film Kinostudiyası, Azərbaycan Aktyorlar Gildiyası və Prodüserlər Gildiyasının dəstəyi ilə 3 ildən bir keçirilən Qızıl Pəri Kino və Televiziya üzrə Milli Kino Mükafatının təqdim etmə mərasimi keçirildi. Mərasimdə 24 nominasiya üzrə mükafatlar sahiblərinə təqdim edildi. Bunların sırasında ən yaxşı sənədli film, ən yaxşı bədii film, ən yaxşı rejissor işi, ən yaxşı prodüser işi, ən yaxşı musiqi, ən yaxşı rəssam işi, ən yaxşı tələbə işi və digər nominasiyalar vardı. Qaliblər 35 nəfərin daxil olduğu müsiflər heyətinin gizli səs verməsi yolu ilə müəyyənləşmişdi. Demək olar ki, əksər filmlərə baxdım bütün nominasiyalarda və mənim diqqətimi çəkən çoxlu filmlər oldu. Mən indi burada heç bir filmin adını çəkmirəm. Bu saat, bu dəqiqə səhnədə orada deməli bizim aparıcılarımız, xalq artistlərimiz deməli elan edirlər onun nəticələrini bu və ya digər şəkildə istər yəni ki, kənarda, evdə, kompüterdən və yaxud da ki, ekranda bizə şərait də yaratmışdır ki, deməli, bütün jürinin üzvləri üçün bunlar rahat baxa bilsinlər və hər biri, deməli, gizli səs verməklə, deməli, öz ürəyində olan deməli nominasiyanı qeyd edirdi və bununla da bu qutuya salınırdı. O qutu dünən açılıb. Belə ki, Milli Kinonun inkişafına görə mükafat xalq artisti, kino rejissor Yalçın Əfəndiyevə, Milli Televiziyanın inkişafına görə isə kino və televiziya rejissoru xalq artisti Vasif Balayevə təqdim edildi. Qeyd edək ki, Qızıl Pəri kino və televiziya üzrə milli peşə mükafatı ilk dəfə 2015-ci ildə dünya kinosunun 120 illiyi ərəfəsində keçirilib. Bu ilki Qızıl Pəri isə Azərbaycan kinosunun 120 illik yubileyinə təsadüf edib.